Ay sağ ol. İndi aç, iki aç, iki aç. Bir dəfə tamam vuracağım, bəs salam. Yaxşı. Bir dəfə əpş əlimdən. Bir dəfə eləyəcəm, bəs salam. Qorxma. Böyük aç. İki aç, gözəl balam. Yaxşı da, mən tərəfə gəl, xayiş edirəm. Qorxma, valla qorxma. Görsən, düzgünləndə çəkirəm dodağımı. Böyük aç. İncitsin, yoxdur da. Gedərsən, başqa vaxt gələrsən. Yaxşı. Aç. Ama incitmir. Bak, belə hava vuracağım. Bak, gördün ayaq. Bak belə. Bu hava vurur, təmizləyir. Bak belə. Bildin? Hə. Üzünü mənə çevir ayaq. Qorxma, bulu bala. Üzünü mənə çevir. Bak, mən sənin dişim. Hə? Yaxşı, otur. Otur belə. Dayan, tez qabağa gəl. Mən tərəfə gəldim, ama belə gəl. Bura gəl. Hə. Yaxşı, belə otur. Ama başını qaldır yuxarı, yekə çıxar. Ay, sağ ol. Gözlə də. Ayaz. Axı, mən səni aldatmaram. Hmm. Hə? Mən səni aldadaram. Bak belə. Gördün ayaz? Sür. Hey, yaxın gəl, yaxın gəl bala. Belə dayan. Qorxma da, sən mənə inanmırsan. İdralı gözlə sürdüm. Yox, sən mənə inanmırsan. Hə? İnanırsan mənə.